Sürhmənlıların Qarabağı tərk edəcəyi vaxt müzakirə olunur. RTV xəbər verir ki, bu barədə TASS informasiya agentliyinə Rusiyanın diplomatik mənbələrindən bildiriblər. Qeyd olunub ki, məsələ ilə bağlı yekun qərar müzakirələrdən sonra veriləcək. Xatırladaq ki, Rusiyanın sürhmənlı kontingenti Qarabağda Azərbaycan və Rusiya prezidentlərinin, eləcə də Ermənistanın baş nazirinin 10 noyabr 2020-ci il üçtərəfli bəyanatı əsasında yerləşdirilib. Sənəddə onların fəaliyyət müddəti 5 il müəyyən olunub. O da təsbit edilib ki, müddətin bitməsinə 6 ay qalmış tərəflərdən biri razılaşmanın qüvvəsinin dayandırılması barədə müraciət etməsə, sözü gedən vaxt avtomatik olaraq uzadılacaq.